Bütün dünyada BBC adıyla tanınan Britanya Radyo Televizyon Kampanyası'nın merkez ofisi London'da Piccadilly'den Gərb istiqamətdə yerləşmişdi. Onun idarəsində telefonun zəngi çaldı və dəstəyi xəbərlər şöbəsinin kiçik redaktoru qaldırdı. BBC. O Dunhill markalı siqareti kül qabının dibinə basıb söndürdü. Xəttin o biri qurtaracağında olan adam bir qədər xırıltılı səslə və yüngül yaxın şərq ləhcəsi ilə danışırdı. Mənim sərəncamımda sizin kampaniyanız üçün maraq kəsb edə biləcək sensasiyan informasiya var. Redaktor qələmi götürdü və standart blankı qabağına çəkdi. Nə haqqında? Papa seçkisi haqqında. Qıza dərhal darıxdırıcı oldu. BBC hələ dünən bu mövzu ilə bağlı ilkin material vermişdi və publikanın buna reaksiyası kifayət qədər təmkinli olmuşdu. Sadə insanları Vatikanın problemləri oxşuyur ki, o qədər də məşğul etmirdi. Hansı nöqtəyi nəzərdən? Siz bu hadisəni işıqlandırmaq üçün Roma'ya reportyor göndərmisiniz? Güman edirəm ki, göndərmişik. Mən onunla birbaşa danışmalıyam. Üzr istəyirəm, ancaq mən onun nömrəsini sizə verə bilmərəm. O vaxta qədər ki, söhbətin nədən getdiyini bilim. Söhbət konklav üçün birbaşa təhlükədən gedir. Sizə deyə biləcəyim yalnız budur. Kiçik redaktor vərəqin üzərində qeyd apardı və soruşdu. Sizin adınız? Mənim adım əhəmiyyət kəsb etmir. Qız buna təəccüblənmədi. Və siz öz sözlərinizi sübut edə bilərsiniz? Bəli, mənim sərəncamımda tələb olunan sübutlar var. Mən sizə kömək etməyə şad olardım, amma biz öz reportyorlarımızın telefon nömrələrini prinsipial olaraq bildirmirik. Əgər bu, başa düşürəm, başqa bir şəbəkə ilə əlaqə saxlamağa çalışaram. Mənə vaxt sərf etdiyinizə görə təşəkkür edirəm. Dayanın, siz telefonda bir qədər gözləyə bilməzsiniz? Qız pauza düyməciyini bastı və dartındı. Psixlərin zənglərini tanımaq bacarığı əlbəttə hələ elmi yüksəkliklərə qalxmayıb. Lakin zəng edən adam öz informasiyasının həqiqi olub olmaması üzrə səsə küyə salınmayan iki qat testi müvəffəqiyyətlə keçdi. Birincisi, o öz adını açıqlamaqdan imtina etdi və ikincisi, söhbəti dərhal kəsməyə hazır idi. Psixlər və yaşayan şöhrət düşkünləri adətən özlərinin eşidilmələri üçün tələb etməkdə və yalvarmaqda davam edirlər. Redaktorların bəxtindən reportyorlar sensasiyalı məlumatı əldən buraxa biləcəkləri üçün daim təlaş keçirirdilər və mərkəz halüsinasiyalı psixləri onların üstünə qışqıranda onu nadir hallarda söyürdülər. Reportyorun 5 dəqiqə vaxtının itirilməsini bağışlamaq olar. Mühüm informasiyanın itirilməsi isə bağışlanılmazdır. Qız əsnədi, monitora nəzər saldı və həlledici sözü çap etdi. Vatikan. Papanın seçkilərini işıqlandırmaq üçün göndərilmiş müxbirin adını görəcək, o sevinclə burnunu çəkdi. Bu, təzə adam idi. BBC-yə Londonun hansısa bir idbar tabloidindən gəlmişdi. Ona yalnız ən az əhəmiyyət kəsb edən tapşırıqlar verilirdi. Olan kampaniyada öz karyerasına ən aşağı pillədən başlayırdı. O xəbər verilişində 10 saniyədən artıq yer tutmayacaq hadisəni bütün gecə ərzində gözləməyin üzüntüsündən tamamilə dəqiq, dəli olacaq, əgər indiyə dək dəli olmayıbsa. Fikrini dağıtmaq üçün imkan əldə etdiyinə görə oğlanın hələ minnətdar olacağı da istisna deyil. Kiçik redaktor Pek rabitə telefonunun nömrəsini yazdı. Növbəti siqareti yandırdı və nömrəni anonim informatora yalnız bundan sonra verdi.